Salam, xoş gördük. Gəlmişəm həyətə. İstəyirəm sarı yarpaqlar tapım. Kursda tədbir eləyirik, ora bizə yarpaqlar lazımdır. Amma hər yeri ot basıbdır. Yarpaq heç bilmirəm tapa biləcəm. Özü də sarı. Çoxu saralmayıbdır heç. Bir dənə elə bir ki, o ağacda biraz heyvaya ağacında biraz sarılar var. Gedim görüm hardan tapıram. Amma inanmıram ki, burada ola. Təzədən görürsünüz yenə bura belə yaşıl oldu, otlar çıxdılar yenə. Bilmirəm, indi yenə buranı təmizləmək lazımdır. Görək nə vaxt təmizləyirik yenə. Otlar yaman çoxdular, qorxuram ayaqlamağa. Deyirəm altında birdən nəsə. Elə tısbağa da ola bilər, həyətdə tısbağa saxlayırıq deyə var. Ona görə qorxuram bəlkə getməyə ki, ayaqlayaram onları. İndi deyirəm bəlkə bu yarpaqlardan yığım aparım. Bunlar da saralmayıblar, belə xarab olublar elə bir. Vallahi bilmirəm. Görüm nə tapıram burada, nə yarpaq tapıram. Hava da bu günlərim qəşəng gündür hava. Paltarlar var xeyli, onlar gərək yuyum qurusunlar ki, birdən yenə dünənlərim yağış idi, bütün gün yağış yağdı. Demək olar ki, heç nə eləyə bilmədim də, paltar yuya bilmədim. Ona görə bu gün gərək yuyum hamısını. Burada bir dənə tapdım sarı yarpaq. Belə olsa yaxşıdır, belə istəyirəm. Belə sarı. Amma bunlar elə bir ki, sarı deyirlər. Bunlar elə bir xarab olublar buraları. Özləri yaşıldı, buraları elə bir quruyubdu. Görüm İncildən bəlkə taparam. Orada nəsə sarı almışlar var belə. Görüm onları qopardım. Bu qədər yığa bildiyim yarpaq əsasən İncil yarpağıdır, nardır. Bu da məncə heyva idi. Yadımdan çıxdı uca. İndi də gəlmişəm deyirəm elə ətir şahın yarpaqları saralıb. Onlardan da qopardım, götürüyorum. Belə. Həm ətir şahı təmizləyim saralmış yarpaqlardan, həm də belə qəşəng görsənirlər. Görüm var yenə yeni təmizləmişəm deyə. Elə də saralmış yarpaqları yoxdur. Bu çox balacadır. Yenə də qopardıq deyə bu da biraz saralıbdır. Heç nə qədər yığa bildim, yığdım. Çünki tapa bilmirəm, sarı yarpaq elə də yoxdur. Müəllimə də həyətlərindən yığasıydı, o da dedi ki, elə bir yarpaq yoxdur, mən də deyir az yığmışam. Mən də dedim ki, indi bizim həyətdə oldu sarı yarpaqla, getdim ki, elə bir yarpaq yoxdur. Elə ancaq ki, bunları yığa bilmişəm. İnşallah ki, bəs olar. Sonra qaynanamla birlikdə getdik. Belə badımcan, pomidor, biber aldıq. Çünki bir bağlama var idi, onu yayda bağlamışdıq. Sonra çox xoşumuz gəldi. Demək olar ki, artıq yeyib bitirmişik. Ona görə dedik yenə bağlayaq ki, qışda da yeyək. Çünki çox sevmişdik. Badımcan, pomidor, bir də biberdir. Hamısını birlikdə doğrayırıq. Sonra bişiririk birlikdə, duz tökürük. Belə çox qəşəng dadlı alınır. Burada badımcanları soyduq. Biberlər də doğrayırıq. Sadəcə başım işə necə qarışdısa, mən sizə hamısını çəkə bilmədim. Pomidoru da belə doğradıq, qabığını soyduq, doğradıq, qoyduq, biraz qaynadı. Qaynayandan sonra biberlər tökdük ki, biberlər də biraz pişsinlər içində. Sonra badımcanı əlavə elədik içinə. Badımcanı ən axırda əlavə eləyirik, çünki badımcan tez bişir, tez əzilir. Ona görə onu axırda əlavə eləyirik. Gözləyirik ki, biber, pomidor bişsin, pomidorun suyu çəkilsin ki, çox sulu olmasın. Ondan sonra badımcanları da tökürük içinə. Burada da artıq hazır halını dedim sizin üçün çəkim. Hazır olanda belə alınır. Düzdür, bu artıq gecə idi. Artıq qaranlıq idi deyə yaxşı videoda düşməyibdir rəngi, amma çox qəşəng alınır. Dadı da özü də belə kababın yanında da yeməyə çox yaxşıdır, dadlıdır. Bankalar da burada pasterizə eləyirdim ki, bir də qaynatmayaq təzədən. Elə qaynar suyun içinə belə salıb çıxardırdım, qapağını da, bankanı da. Və bankaları sonra belə başı aşağı qoyuruq, 3 gün qalır, tamam soyuyur. Sonra artıq götürüb yığırıq ki, qışa inşallah götürüb işlətmək.
Kim bişirsə hamıya nuş olsun. Sizlə də mən bu vloqda sağollaşım artıq. İnşallah gələn vloqlarda görüşənədək.